yeni qonşularınız sizi gözləyir. Melisa Parkın 1280 sakini artıq Melisa sakini olmağın avantajını yaşayır. Sıra səndədir. Melisa Group olaraq istəklərinizi nəzərə alıb, məhdud sayda mənzilə aylıq ödənişi 250 manatdan 199 manata etdik. Melisa sakini olmaq avantajını daha çox sakinə yaşatmaq üçün sənədləşmə şərtlərini daha da sadələşdirdik. Ətraflı məlumat üçün Ulduz 3939 nömrəsinə zəng edin və ya 3w.melisapark.az saytına daxil olun. Zdrave Universal Krem. Bu krem 60 ildən çoxdur ki, Avropa və dünya bazarında satılır və özünü yaxşı mənada doğrultmuş bir vasitədir. Dəridə hər hansı qaşınma, allergiya əlamətləri olduqda, üzdəki səpkilərdə və yeni yetmələrdə mələ gələn sızanaqlarda, körpələrdə və böyüklərdə bişməcə və qızartılarda, dudaqdakı uçuqlarda, dəridəki yaralarda, sıyrıqlarda, kişilərdə təraşdan sonraki qızartı və səpmələrdə, qadınlarda epilyasiyadan sonraki qızartı və qaşınmalarda, dəri, sinə və daban çatlarında. Zdrave Universal kremini apteklərdən əldə edə bilərsiniz. Əsrlərdən gələn Avropa dəbdəbəsi, İtalyan zövqü, Alman keyfiyyəti və Fransız zərifliyini bir masanın ətrafına topladı. Dünyanın min bir gözəlliyi evimizi işıqlandırdı. Gördüklərimiz zövqümüzü, zövqümüzsə süfrəmizi dəyişdi. Özümüz öz evimizin əsr xanımı olduq. Çünki Farfor Qaleriyanı tanıdıq. Farfor, arzularımız qədər böyük məkan. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Dəniz Mebel Salonu. Verilişin sponsoru Farfor Gallery. Verilişin sponsoru Zdrave Universal Kremləri. Aradıqca məni məndə həsrət çəkdirər arzular Hərdən ürək üzülsə də Məhəbbətdən gözəl nə var Batmışam yazlar səlində Gəzmişəm sazlar dilində
Məhəbbətdən gözəl nə var? Məhəbbətdən gözəl nə var? Respublikanın xalq artisti Fidan xanım Hacıyeva və Dövlət televiziyamızın solisti Fuad Musayev. Xoş gəlmisiniz dostlar. Çox təşəkkür edirəm gözəl pozitiv nəğməyə görə. Gününüz aydın olsun. Əziz gözəl izləyicilərimiz, biz gəldik əhvalınızı xoş eləməyə. Həmişəki tərzimizdəyik. Evlərinizə qonaq gəldik. Həyat tərzinizə bir balaca da olsa yenilik və gözəllik qatacağıq. Bizimlə qalın, bizə baxın Doğma kanalımızda. İctimai televiziyadan həmişəki tərz efirdədir. Qonaqlarım çox maraqlıdır. Söhbətimiz də çox maraqlı olacaq, həmişə olduğu kimi. Bilirsiniz ki, hər gün biz öz tərzimizdəyik, hər gün başqa tərzdəyik, hər gün fərqli tərzdəyik, amma həmişəki tərzimizdəyik. Ona görə də bugünkü tərzimiz tam başqadır. Biraz sözün düzündən danışacağıq. Əslində bu duetdə deyildiyi kimi. Yəni düz sözü deyirsinizmi? Düz söz danışırsınızmı? Acı da olsa düz sözü açıqlayırsınızmı? Bax belə bir sualım var sizə. Düz söz nə deyir sizə? Düz danışmaq lazımdırmı? Yoxsa hərdən elə yalan da danışmaq olar? 404 11 65 nömrələrinə telefon açın. Həm söhbət olaq, danışaq. Görək siz necə? Düz mü danışırsınız? Düz sözü açıqlayırsınızmı? Bax belə bir mövzumuz var. Əslində bir daha xoş gəlmisiniz və mən Respublikanın xalq artisti. Səhnəmizin Alain Delon'u. Sevimlimiz, hər kəs arzulur ki, onun verilişində olsun. Rafael Dadaşova, çox minnətdarlıq bildirirəm və xoş gəlmisiniz deyirəm. Xoş gəlmisiniz, müəllim. Çox sağ olun, xoş gününüz olsun. Necəsiz? Başlayanda belə gözəl musiqi ilə, bu, mənim üçün müasirliyin cazla vəhdəti çox, çox qəribə bir şey alındı. Açığı mən çox ləzzət aldım. Biz hərdən biz o qəribdə qulaq asırıq bu caza, sözləri başa düşmürük nə deyirlər. Sən demə orada təbiətdən də oxuyurlar, quşlardan da oxuyurlar, çocuğun məhbətdən də oxuyurlar. Siz bunu sizi bizə çatdırdınız ki, belədir. Bu nəsə yeni bir şeydir. Bəli, yeni mahnıdır. Vakal və caz yeni bir şeydir. Tam yeni mahnıdır. Musiqisi Eldar Həsənov, sözləri Vahid Əzizin. Çox gözəl, sağ olsunlar. Çox sağ olsunlar. Gözəl də yazıblar, gözəl də ifa olunur. Çox sağ olsun Rafael müəllim. Onda qaltanlı yerlərini səsinə qoyulur. Hətta Rafael müəllim mənə dedi ki, mahnını siz ifa edəyəli. Mənim burada yaxşı gözəl bir rəqsin yeri idi. Rəqs də buranı tamamlayardı, tamam. Bir adi standart rəqs yox. Bəli, başladı. Çox fərqli. Çox gözəl ideyadır bunu. Bəli. Çox gözəl olardı. İndi gələcəkdə hələ klipimiz də ola bilər. Bu premyeraydı da. Bəli, bəli, demək olar ki, premyerada. Mən gələm ki, yol açıq olacaq. Çox sağ olun. İnşallah. Çox gözəl. Necəsiz? Elhamdülillah, mən burada oturmuşam Allahın izniyilə. Öz ayağımdan gəlmişəm, maşını sürə-sürə gəlmişəm. Maşallah. Düzdür, biraz incidən maşındı, amma eyb yox. Gəlmişəm, oturmuşam, sizinlə söhbət edirəm. Özünüz bilirsiniz ki, yekə çıxmasın. Çox yerli verilişlərə getmirik. Getmirik üçün mən bizi gəlib maraqlandıran bir şey olsun ki. Bəli. Mən də düşünəndə ki, bu veriliş həyat tərzidir. Həyat tərzidir. Bəli. Bu həyat da çalarlardı, müxtəlif enişli yoxuşlu yollardı. Nə bilmə, cığırlardı. Çox şey var burada xırdalı. Dedim, gedim, gedim, maraqlı. Gedim, görüm nə var, nə yox. Dediniz, gedim, görüm nə var, nə yox. Gedim, görüm nə var, nə yox. Özüm də müdaxilə edim. Aha, yaxşı elədiniz, xoş gəlmişsiniz bir daha. Çox xoş oldu. Əslində, bugün bu ortamda olmaq mənim üçün nə qədər xoşdur, onu bilirsiniz. Həh, Fidan xanım. Necəsiz? Çox sağ olun. Mən də çox sevindim ki, bugünkü gözəl verilişinizə Lamiyyə xanım bizi dəvət elədiniz. Mən sizi dünyalar qədər çox istəyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Mən də elə Rafael müəllim kimi çox verilişlər dəvət edirlər. Ancaq ki, bilən kimi sizin verilişinizdir. Sizin verilişinizdir və siz, sizin simanızda biz ailəlikcə sizi sevirik. Çox sağ olun. Sizin həm verilişinizi, həm sizin bütün bu mövzularınızın biz həmişə dinləyirik. Çox maraqlıdır və ailəmdə anam da dedi, mən oturacağım səbirsizliklə bu verilişi həmişə gözləyirəm. Salamlayırıq. Çox sağ olun və işdəndə ki, Rafael müəllim burada olacaq, Fuad burada olacaq. O qədər sevindim ki və dünən zəng elədilər, bütün işlərimi dedim. Qoydum, dedim ki, mən sabah o verilişə gedəcəm, səhərdən hazırlaşmışam və bugün sizin yanınızdayım. Çox təşəkkür edirəm, gəldiniz Fuad müəllim. Mən də salamlayıram bütün tamaşaçılarımızı, Rafael müəllimi, sizi salamlayıram. Çox sağ olun ki, həmişə bizə diqqət ayırırsınız, bizi çağırırsınız. Yaxşı sənətkarlara, yaxşı musiqiçilərə, yaxşı musiqilərə yer ayırırsınız. Ona görə sizə çox sağ olun deyirik.
biz de elimizden geleni edirik ki tamaşaçıların yani zövqindən keçen mahnıları biz de təqdim edeyim. Bax, sizin kimi insanların verilişinde biz de öz mahnılarımızı təqdimat edeyim. Çok sağ olun. İnşallah. Çok güzel ilk bilmirəm, oxumusuz, olubdu, ifalarınız olubdu. Yani bu duet olubdu başka verilişlerimizde bizim. Ama düşünürüm ki klip sizin mütləq çekilmeli. Sizin verilişinizde birinci dəfədir. İlk dəfədir bizim verilişinizde de, ama klip mütləq çekilmelidir. İnşallah. Ve ideya artık Rafael müəllim bir rişte olacak. O klipte yakın rəqs olardı. Rəqs olacak. Rəqs de tamamdır ya. İnşallah növbe gelirdi. Sizinle nesil edelim Rafael müəllim. Belki sizin bir ideyalarınız var. Mən gördüm ki biz okuyarken siz nesil yaşadınız orada. Çok sizin... güzel. Mən böyle zövüm. Zövq aldım. Sizden bir məsləhət alırıq inşallah. Çok güzel. Niyardinar. Vahid müəllim sağ olsun. Yaxşı sözler yazdı. Çok güzel sözler. Vahid Əzizi de buradan salamlayırıq. Eldar Həsənovu da yazalım. Eldar Həsənovu da salamlayırıq. Belə güzel nəğmələr olanda təbii ki, bax, necə pozitiv başladıqsa elə də davam eləyəcəyik. Bugün əslində öncə bir neçə söhbətlərimiz oldu. Yəni pərdə arxası hələ efirə hazırlaşırdıq. Söhbətlər elədik, danışdıq. Sənətkarlardan danışdıq, aktorlardan danışdıq, xarici aktorlardan, Rusiyan aktorlarından danışdıq. Rafael müəllim o qədər gözəl fikirlər söylədi ki burada. Rafael müəllimə söhbət gəlir, elə gedir, yenidən onu, yəni eyni kimi danışmaq olmur. Yenidən qay. Amma mən mövzunu qoyduq ki, sözün düzün danışa bilirikmi? Mən istəyirəm, bax, bu mövzu ətrafında bir balaca səyahət eləyək. Yəni insanlar doğrudan elə bir zamanıya gəlib çatmışıq ki, hərdən belə deyirsən, deyirsən ki, sözün düzün də deyə bilmirəm. Yəni istəyirəm sözün düzün deyim, amma deyə bilmirəm. Kiməsə söz demək lazım olur, onu deyə bilmirik. Və ya məcbursan ki, o adamın üzünə biraz bir balaca yalandan danışasan. Olub mu həyatınızda belə şeylər, yoxsa? Məndən başlamayız. Mahnının sözlərində Fuad Məm dedi ki, sözün düzü... Yalan desən, dilimi kəs. Kəs, bəli. Sözün düzü olanda da düz. Əslində, bu mən dediyim məsələlərlə tez-tez rastlaşırıq insanlar arasında. Həyatda, əlbəttə, əlbəttə. Amma bilirsiniz, o yalan danışmağın da elə bir anda yalan danışasan yaxşı ki... Yalan danışır, yaxşı yalan danışasın. Yaxşı yalan olsun. Yəni, biləsən ki, ya kimi sən də xilas edirsən o yalan danışmaqla. Ay, sağ ol. Bax, bunu gələk mən... Olub mu? Məndə olub. Olub, əlbəttə, niyə olmayıb ki? Məndə olub, bildiyimi də demişəm ki, bilmirəm. İndiki həyatda yalan danışmayan adamlar varmı? Olur, insanlar danışırlar, yalan da danışırlar, düz də danışırlar. Amma əsas odur, yaxşı yalan danışırlar. Yaxşı yalan danışırlar. Kiminsə xeyrinə yalan danışırlar, hə, Rəfəli? Mənim fikrim... Bilirsiniz, bu elə bir mövzudur ki, bunun haqqında dahilər də çaşar qalar ki, bunu diagnozu qoysunlar ki, olar mı, ya olmaz mı? Çok ciddi bir meseledir ki, sen her şey diyebilirsin mi? Bəxtiyar Vabzadan güzel bir sözleri var, ya da salmak istedim ki, çemenliğde gül çiçeğin sağ solunda əlifi var. Dünyada her bədbəxtliğin hem zərəri, hem nəfi var. Ürək fikrin tilsimidir, her katı bir lay kimidir. İnsan göydə ay kimidir, görünmeyen tərəfi var. İnsanın görünmeyen tərəfi var. Ve Bəxtiyar Məmdallığına rəhmət edəsin, çünkü müqayisəyə baxın, insan göydə ay kimidir. Yani görünmeyen tərəfi her defa görsətmək olmaz. Bu yaralaya bilər. Bu alov gətirə bilər. Ve oğlum demişken, söndürə də bilər. Bəli. Yaxşı əminamanlıq da gətirə bilər. Baxır ki, bunu kim idarə edir, bacarır mı onu eləməyə? Əsas bacarıqdan gelir. Bu sözü mən bu tərəfə açım, açmayayım. Bilirsiniz, biz yaranmışıq Allah Teala'nın izni ilə yaratmışıq. Və Allah Teala bütün cəhətləri nə varsa bizə verib, bizim bu kompüterə. Ama her şeyi açmaq olmaz bu kompüter. Qapalıdır. Kilitlənib. Ona göre de eğer insan bir hareket edilirse şeytan əməlidir. Bəli. Başkasının sizin artık bu Allah Teala'nın izni deyil, şeytan əməlidir. Ona artık şeytan əməllisən olursan, eğer neyse açıp kimisə dağıdırsan, bədbaxt edirsən. Ne lazım herkese kalbini açmak, el çatmaz arzunun dalınca kaçmak, əzizi sevəni ilan teysancmak. Bir kalbi sındıran bunlar değil mi? Bəli. Bilirsiniz, olmaz.
Mən razıyam ki, hər insan mütləq haradasa günahdır deyil bu. Haradasa keçib bu sərhəddi, eləyib hərəkəti. Baxır onu nə cür eləyirsən. Bir var pambıqdan başlayasın sən, bir var balta ilə. Mən həmişə verilişlərin çoxunda, düzün çoxuna getmirəm. Amma gedəndə, ki, hara ki gedirsiniz? Deyirəm ki, insan əff eləməyi bacarmalıdır. Bacarmalıdır. Əgər bir suç varsa, bir günah varsa, bir nəsə belə bir həyatı alt üst edən bir hadisə varsa, zamanında sən onu gəlib bacarasan, qiymət verəsən ona, onun kökünü tapasan və Allah Taalanın insanları olduğumuz üçün bağışlamalıyıq, əff eləməliyik. Həmişə müraciətdə dualarda necədir? Deməqam, Allah bağışın, sən bağışlayansan, sən mərhəmətlisən, sən bağışlayansan, sən özün hər şeyi götür, o eləyənsən. Biz insan nə kərayıq cəllad olaq. Mən bu fikirdəyim, bu əqidədəyim ki, onlar, hərdən onlar düzgün danışmamaq. Amma nəyin naminə? Və kimə? Elə insan, bu həyat tərzidir, bilirsiniz mi? Bu həyat tərzidir. Həyatda insanlar yalanla yaşayır, doğru ilə yaşayır, əyri ilə yaşayır, düzlə yaşayır. Bu həyat tərzidir. Baxır tarazıda hansı çoxdur. Çalışaq həyatda, bizi dinləyicilər də var, izləyənlər də var, həyatda biraz az olsun bizdə o qüsurlar. Daha çox bizdə yaxşı müsbət cəhətlər olsun. Cığatel xanım telefon xəttindədir, bizim şairəmiz, əzizimiz. Cığatel xanım, salam əleyküm, necəsiz? Salam canım, gözüm, Lamir xanım, xoş gördük sizi. Çox dəyərli Rafael müəllimi salamlayıram buradan. Mənim gözəlim Fidan xanımı, çox sağ Fidan xanımla oxuyur gözəl oğlumuzu deyim, qardaşımızı deyim, salamlayıram. Bütün televiziya tamaşaçılarını salamlayıram. Mövzumuz çox gözəldir, həmişəki kimi, Lamiyə xanım, özümüz kimi. Elə gözəl mövzuya toxunuqsuz ki, düz danışmaq. Mənim bir şeirim var, deyirəm ki, yalan da var, yalan da var, yalan da var, yalan da. Sar yalan, qara yalan, ağ yalan. Alçağı var, ucası var, dağı var. Dərə yalan, təpə yalan, dağ yalan. Amma o şeirin bir yeri var, deyirəm ki, yalan da var, danışmasan günahdır. Elə müqəddəs yalanlar var ki, o yalanları danışmasan günahdır. Nə bilim, bir dağılan ailəni qurmaq üçün, haradasa bir sülh yaratmaq üçün, yüngül müqəddəs yalanlar da var. Amma mövzumuz düz danışmaqdır. Deyir, gözünə gözəl görünən gözdən başqa nəyim var ki? Gözlərini yandıracaq, közdən başqa nəyim var ki? Sevincim bir dərdim yüzdür, baxıb demə məni üzdür. Yalanım da vallah düzdür, düzdən başqa nəyim var ki? Yaxşı-yaxşı bax istəmə, var istə, var, yox istəmə, az istə, ha, çox istəmə, azdan başqa nəyim var ki? Cığatel bir istə ocaq, istə alov, istə ocaq, gəl söz ver, bucaq-bucaq, sözdən başqa nəyim var ki? Bax, düzdən başqa nəyim var ki? Çox təşəkkür edirəm. Özünüz yaxşısınızmı? Çox sağ olun, Lamiyə xanım. Çox təşəkkür edirəm. Biz sizə təşəkkür edirəm. Tamaşaçılar adından bütün qonaqları salamlayıram. Bir daha təşəkkür edirəm gözəl proqramlara, gözəl verilişlərinizə görə. Gözəl qonaqları dəvət edirsiniz. Həmişə sizin sevilən də proqramınız Doğma kanalda da bu gözəl verilişə görə çox tamaşaçılar adından sizə təşəkkürlər və uğurlar arzulayıram. Mənim gözəlim Fidan xanım da kaş ki mənim birlikdə hazırladığımız o tamaşa mahnısını oxusaydı da gözəl olardı. İnşallah, inşallah. Çox təşəkkür edirəm Cığatel xanım. Bax, bizə qoşulduğunuza görə, bizimlə həmsöhbət olduğunuza görə. Düz deyirdir, düzdən başqa nəyim var ki? Amma sözdür, söz elə bir vaxtda ola bilər ki, kiminsə köməyinə çata bilər, bayaq Fadla danışdıq. Yəni, kiməsə kömək ola bilər, kiminsə xeyrinə olacaqsa, onu Allah da bağışlayar, orada bir bağlaca yalan danışsaq. Hətta ona yalan demirlər. Amma ən pis şey də sirr açmaqdır. Kiminsə bir pis sirrini bilirsənsə, nəsə bir baş verib də onu sən bilirsən, onu tez bilmirsən, hansı yolla açasan, qoyasan ortalığa ki, qoy onu bir təhər vurun. Bilirsiniz, mən danışaram yalan, öz payıma deyirəm.
danışarım ya. Ama o yalan haradasa müsbet əksi olsun. Əksi olacaqsın. Bəli. Müsbet əksi olsun. Orada əmin amanlıq olsun, orada quruculuq olsun, orada birləşmə olsun, orada nə bilim axı, cütləşmə olsun. Mən belə yalanı danışaram. İnanın mənə danışaram. Amma şər bəhtən Amma yalan danışırsan ki, dağdasan, artıq sən böyük günahdır. İblis adamsan. Rafael müəllim, bəxt üzüyü ki, çəkildi artıq. Hə, tamamlandı bəxt üzüyü. Siz də orada iştirak elədiniz. Bəli, bəli. Necə oldu? Bir balaca Yox, mən onun təfsilatıyla danışmaram. Proses çox gözəl oldu, doğrudan dedim. Çox güclü bir kollektivdir. Və o İmanovlar qardaşları, böyük hörməti var, ona buradan salamlayıram. Biz də salamlayırıq. Dayına Cavir, o çox gözəl, onların deməli, birbaşa iştirakı ilə qəşəy bir proses getdi. İnanın mənə ki, qısa bir müddətdə bu idi böyük bir filmi ərsəyə gətirdilər. Qısa bir müddətdə. O templə ki, biz işləyirdik, açılıb. Hamımız da canla başla işləyirdik. Nə gözəl. İnan, elə canla başla işləyirdik. Səhər 8-də gəl baş üstə. Gecə saat 11-də gəl baş üstə. Heç birimiz nə incirdik, nə dinirdik, nə narazılıq bildirirdik. Həm də gözəl kollektiv. Çox belə. Hətta darıxmışdılar. Firəngiz xanım da Amerikadan. Gəldi. Hələ uçdu, gəl, biz necə. İnan ki, özünün qənədi olsaydı, öz qənədi ilə uçub gələrdi. O qədər sevinci olmuşdu ki, nə yaxşı çəkilsiniz, nə yaxşı çəkilsiniz. Proses çox maraqlı idi. Səbirsizliyim. Tərəf müqavirlər çox maraqlı idi. Hadisələr çox maraqlıdır. Aha. Mən hamısını danışmaq istəmirəm. Və sadəcə ki, yeni personajlar var orada. Aha. Yeni personajlar da çox maraqlı personajdır. Ümumiyyətlə, elə qırrıya-qırrıya gedirik də. Yəni, yarattıq. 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 Allah qoysun, baxarsınız. Mən gəl ki, fevral ayının birindən artıq məyyən, mən dəqiq bilmirəm, hansı kinoteatrda onun premierası da, yəni başlanacaq, yəni onun... Artıq hazırlanır. Hə, yox, hazırdır. Fevral ayının biri kinoteatrlarda. Montaj da olunub, hər şey hazırdır. Hətta Rusiyada. Bu yaxınlarda biz onun pres konferensiyasını eləyəcəyik. İnşallah. Təqdimatını eləyəcəyik. Pres konferensiyası, sonra onun prezentasiyası olacaq ayrıca. Ayrıca prezentasiyası olacaq. Və buraxılacaq kinoteatr. Cəmat. Eşindən bilən hamısı səbirsizliyinə gəlir. Hamı darıxıb inanın. Səbirsizliyinə gəlir. Filmlər üçün darıxmışıq. O cür saf, təmiz filmlər üçün darıxmışıq. Belə siz işləyən prosesdə artıq insanların bir-birinə olan münasibəti çox gözəl bəlli olur. Çünki görürsən ki, rejissor da deyir, neçə illərdir aktyorlarla işləmək sən demək, nəymiş bu? Əsil aktyorlarla işləmək. Aktyorlarla işləmək. Məsələn, Tahirin özü, Cabir. Siz məktəbsiz, sizlə işləmək başqa bir aləmdir. Götürürük, baxırıq, nə. Deyirəm, biz də sizə baxırıq. Ləzzət ağırıq, siz çox talantlı uşaqlardır. Nəsə, proses çox datlı idi. Duzu ilə istəyir, o tamaşa var idi. Hanımının zəfəranı, hanımının sarı. Hər şey var, özlə dozasında. Yəni, Valeh müəllim, Afaq xanım, Valeh müəllim, Afaq xanım, bəli, Firə xanım, Rafael bəy. Necə görmək istəyirik o filmimiz? Tahir, Cabir və var orada hər, bütün rollar sonu, hamısı çox gözəl. Tezliklə. Tezliklə, inşallah ki, ekranın qarşısında. Harada deyir o tezlikdə, birazdan. Birazdan, biraz sonra. Əslində, burada çox maraqlı söhbətlər də getdi. Bir neçə nəfərin yalanını da bildik. İndi mən sizə hamısını açıqlayacağım. Əziz, gözəl tamaşaçılarımız, bilirsiniz ki, mən sizdən heç nə gizlədən deyiləm. Nə danışdıq, nə deyə almışsın, Fidan xam deyəcəm. Amma dostlarımız var, sponsorlardan danışım. Bayaq ilk sualım oldu ki, qanarar oldu mu filmdə? Bu gözəl bir şeydir, Rafael müəllim. Hər kəs öz qanararını istəyir. Hər kəs, siz bayaq... Öncədən dediniz ki, çox filmlərə dəvət eləmirlər, deyirlər ki, baxalı aktyorlar. Əslində, aktyorlar baxalı deyil, amma aktyorların dəyəri baxalıdır. Yəni, doğrudan da bunlar aktyordurlar. Əsl aktyorun qiyməti də olmalıdır, qiymətli olmalıdır, deyilmi? Bu verilişdən öncə bir söhbət eləyəm. Bəli, söhbət eləyəm. Mən sizə misal çəkdim ki,
Hollywood hətta ən bahalı aktyorları çəkir. Çağırır, kimisə çəkir. Kimisə çağırır və onu dəvət edir və çəkir. Birini 20 milyona, 25 milyona çəkir. Amma halbuki 5 milyona da çəkə bilərdi. Bəli. Amma deyir, yox, qoy, mən bunu çəkim ki, yaxşı olsun. Prokatdan bu film qazanacaq. Bəli, bizdə əksinə. Deyir, yox, qoy, mən bir 50 matrın çəkim, 100 matrın. Prokat maraqlandırmaz. Və ya aktyora pul xərcləməyim. O da var, pul xərcləməyim. Amma mən sponsorlardan danışacağım indi. Çox yaxşı olar ki, filmlərin də sponsorları olsun ki, elə aktyorlarımız da qanarar alsın, pul qazansın. Mən isə bizim verilişimizin dostlarından danışacağım. Proqramımızın baş sponsoru Melissa Group. Melissa Group, əziz tamaşaçılar, bilirsiniz ki, artıq bir neçə ildir ki, bizimlə dostluq edirlər və Yeni Qonşular Sizi Gözləyir adlı layihə ilə artıq sizə təqdim edirik bir neçə vaxtdır ki və bu layihədən istifadə edənlər də var, artıq ev alanlar da var. Yeni Qonşular Sizi Gözləyir. Yeni Qonşular Sizi Gözləyir. 25 illik ipoteka ayda 199 manat ödəməklə Melissa Group-dan ev alacaqsınız. Melissa Park-dan söhbət gedir və Melissa Park-da, əziz dostlar, xüsusilə A, B, C binaları təhvil verilib, artıq D binasında bir neçə ev qalıb. 3-4 ev qalıb ki, son 3-4 evlər, mənzillərdir ki, siz onları əldə edə bilərsiniz ayda 199 manat ödəməklə 25 illik ipoteka ilə. Dostlar, yeni qonşular sizi gözləyir isə, bayaq dediyim kimi ABC binaları təhvil verilib, 1280 sakin yaşayır, abadlıq işləri görülüb. Gördüyünüz kimi 5 mərtəbəli avto dayanacaq artıq tikilib hazırlanıbdır. Yəni, çox gözəl bir şəhərcikdir demək olar ki, Melissa Park və siz də bu yeni qonşulara qonşu ola bilərsiniz. 25 illik ipoteka ayda 199 manat ödəməklə tam təmirli və ya təmirsiz evlər əldə edə bilərsiniz. Ulduz 3939 və ya 050-240-3939 nömrələrinə telefon açıb ətraflı məlumat biləcəksiniz. Bilirsinizmi, Melissa Group, Melissa Residence, Melissa Park və Melissa Azadlıq adlı layihələr bizə təqdim edir və burada bu tikintilər gedir, hazırlanır. Melissa Residence-də artıq 17 mərtəbə 17-si də hazırdır və 2 blok təhvil verilir. Çox sürətli tikinti gedir. 2018-ci ilin sonuna qədər bu bina təhvil verilməlidir. Melissa Residence-də bir çox məşhurlarımız mənzil alıb, ev alıb, hamı da razıdır. Artıq 6-cı, 7-ci mərtəbələrdə belə deyək, pəncərələr qoyulur. Çox sürətli iş gedir, gözəl iş gedir. Və Melissa Park-da da sürətlə işlər sona çatır, spa mərkəzləri həyətində hazırlanır, kafe, restoranlar, bağçalar, uşaq bağçaları, gözəl bir şəhərcikdir. Bir daha çox arzulayıram ki, siz gedəsiniz və yaxından tanış olasınız, ev alasınız. Ayda 199 manat ödəməklə, 25 illik ipoteka ilə ev alın, ev eşik sahibi olun, belə deyirik. Və texniki pasport, kupça, hər şey var. İsti, soyuq suyu, qazı, hər şey var. Sadəcə siz ev almaq istəyin və Həsən Bəzərdabi 92 A ünvanına yollanın. Bizim baş ofisimiz oradadır. Ulduz 3939 050-240-3939 nömrələrinə telefon açıb ətraflı məlumat öyrənə bilərsiniz. Təşəkkürlər Melissa Group-un rəhbərliyinə ki, bax bu layihəni bizim vasitəmizlə, bizim efirimizin vasitəsilə elə sizlərin evlərinə çatdırır. Sizə çatdırırıq ki, siz də ev alıb evlə eşiklə olasınız. Təşəkkürlər baş sponsorumuza. Və bu məqamda əslində bir Fidan xanımdan bir gözəl nəğmə istəyərdik. Amma, aha, deyirlər ki, onda Fidan xanım, başınıza gələn hadisələrini danışın. Mənim yox, sürəyim partilər, mən onu özüm deyəcəm. Deməli, Fidan xanım deyir ki, bilirsiniz mi deyir, evdə yoldaşımla söhbət edirdik. Buyurun. Aha, bax, bilirsiniz, yalan heç sevmir bu insan. Və hərdən birdən ona deyirəm ki, belə zarafatca, bax, mənə bir şey olsa da, sən neyiniyərsən, mən siz necə deyirəm, belə deyirsən, sevirəm, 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 necə neyiniyərsən? Deyirəm, işinə evlənərəm. Bu insanda inanız ki, bir qram yalan yoxdur. O qədər ki, dürüst insandır və doğrudan ən gözəl elə dürüstlüyüdür. Dürüstlük gözəldir, amma yaralıdır adamlar. Biraz yaraladı mənə, dedim ki, ancaq ki, ancaq düz sözü də, inanınız ki, onda deyirəm ki, yaxşı, ondan sonra, bundan sonra lap özümə yaxşı baxaram, lap gözəl cavan qalaram ki, sən lap məni çox sevəsən. Odur ki, çalışın, ölməyin. Mənə bir şey olsa, çalışsan, heç də olmasın. Bir məsələ var, malı mala qatmayaq. Biri var ki, yalandan şər atmaq. Həm yalan var burada, həm də şərdir bu. Olmayan şeyi kiminsə boynuna qoymaq ki, bu belədir. Üzə durmaq.
Bu artık sonsuz derecede, ben diyelim ki ben istemiyorum her defa o kuvvenin adını çekip, artık o şeytan adamıdır. İblis adamıdır. Birisi yalan hamı danışır, nenelerimiz yalan danışır, babalarımız yalan danışır, analarımız yalan danışır. Uşağı bilmez, bana falan gelir, ununu seni verir. Bu yalandır da. Yalandır da, yalandır. Nakıllarımızda yalan var. Ama yalan, bu yakşılığını elirler de, şunu elirler. Bilsin, ben yine diyorum, o yalan ki neticesi yakşıyadır. Yani böyle uşaq yatır, artık istirahat edin, dəcəlliyindən kalır, bu başka şeydir. Bir de var, ben şer atmağından rastlaşmışam. Aman gündür, aman gündür. Allah görsətməsin. Düzdür, mənə şer yapışmayıb. O, ama diğer şey deyir de, o deyir, Moliere'de var deyir, almaz leçə götürülmez. Bir de almaz da öyle, herhalde leçə yapışmıyor bana. Şer atmak bir şeydi. İnsan, çünkü məhvə aparır şer, cinayete aparır. Yalan, elə belə yalandan keçmiyorlar, barışıq getirmiyorlar. Ama şer, şer güvenler bu dehşet. O karakterdir. O biz demeyin de inanın. Eğer onlar onu eleyeceklerse, yalandan şer atacaklarsa, o artık bir karakterdir. O bir şeytan. Onlar bir defa deyirler, bağışla, səhv elədim, düz dememişim. Çağırırlar, üzləşdirirlər. Ama sonra yine de eyni bir neçə vaxtdan sonra tekrarlanabilir. Ona göre de hayat tərzidir o. Hayat tərzidir. O bəzi insanların hayat tərzidir. Hayat tərzidir. Bu insanların hayat tərzi belədir. Bunlar bununla yaşayır, qidalanır. Astrovski de var, der biri karpuzdan lezzet alır, obusu donuz kütleyinden. Bu insanlar bundan zövk alır, qida alır. O vampirler neden qida alır? Qandan. Qan içmeydi. Qan içmesi o qidalanır da ondan qüvvə alır. Bu insanlar da bundan qüvvə alır. Siz inanın bana, bu hayat tərzi bunlar. Ama çalışın vaxtında bu insanları tanıyın. Tanıyın ve uzaklaşın. Öyle de öyle de olur. Artık öyle de. Adın dost koyuruq, rafiqe koyuruq, rafiq koyuruq. Yaxın bırakırıq, sirrimizi veririk. Ben istemiyorum burada şehirbazlıkla meşgul olup, estağfurullah işlemeyeceğim de. Ama benim problemlerim... Siz bu məqamda ne deyirsiniz? Ben özümde bir iki kelime mesem, yani sonra onu deyirim. Yani. Yok, şehir istedim, şehirlerinizden okuyorsunuz. Yok, yok, sonra sonra. İnanın yani söhbət edirik. Ha, ben demek istedim ki, çalışın böyle adamlara yakın durmayın. Özü de ehtiyatlı olun, ha. Sancmayın. Çünkü o yadda saxlayıp size əvəzini verecek. Elə çox böyle rahatça, mədəni, şirin dinle. Mədənicə uzaqlaşın. Birisi, şehirden, ben bir şehirde bir sözü aittim ki, atalar ediblər sözlərə hörmət, söz ilə tanınıb şəxsiyyət millət. Tokuşsa meydanda kılıç tek sözler, yine söz ile barışık gelir. Çalışın elə sözle, elə yola sallayan ki, o insan senden incimesin. Çünkü həmişə xata gözlü olan, ehtiyatlı olan evde. Talantımdan da pamuk. Təmiz insana gerek həmişə kömək edersin. Biz talantlı insan yerine talantımı da həmişə sadə olur. Sadə olur, çok, çok ranim olur, Rusla deyir. Yaralamaq çok asadlı olur. Həmişə belə insanları gerek kömək edəsən. Çalışın biraz uzaq olun. Ama onlardan istifadə edirlər. Güzel məsləhətlər. Çox vaxt istifadə edirlər. Çox sağ olun. Güzel məsləhətlərinizi görürüz. Fidan xanım, o Mori istədiyiniz. İfa eləyək. Hazırdır mı mahnımız? Sinir. Tamaşaçılar için güzel ifa gəlsin. Говором чая, песни прибоя, рассвет пробуди. Сердце как друга, море встречая, сердце как песня летит из груди. О, море, море, преданным скалам.
наш прибой. Море, возьми меня в дальние дали, парус малым вместе с собой. Грустные звезды в поисках ласки сквозь синюю вечность летят до земли. Море навстречу им детские сказки на синих ладонях несет корабли. О, море, море, преданным скалам, teşekkürler. Bravo. Bravo. Çok büyük teşekkürler. Klasik bir mahnı. Elbette ki o cür dahi müğennimiz Müslüm Magama ona gani gani rahmet. Allah rahmet eylesin. Bir iz koydu gitti. Onun mahnıları gelir okuna. İnan hanım çok düz elədiniz ki bu mahnını götürmüşsünüz. Mami hanım inanın ki gözləməzdim siz istediniz. Çok güzel misiniz siz ifa elədiniz. Onun mahnılarını yaş düzdür. Elə sənətkardan sonra oxumaq çox çətindir. Təbii ki. Çox çətindir. Müslüm müəllim möhrünü qoyub bütün mahnı. Gücü çatanı gərək oxuyasınız. Çox sağ olun. O mahnılar yaşamalıdır. Təbii ki. Təbrik edirəm. Çox sağ olun, minnətdaram sizə. Mən də Müslüm Magomayevin repertuarına həmişə müraciət edirəm. Öz tələbələrimə də deyirəm. Bizim mənim öz musiqi məktəbim var və demək olar ki mənim bütün tələbələrim onun repertuarına müraciət edir. Və bizim dahi sənətkarımızdır. Və çox şadam ki, Moskvada onunla görüşdüm, bir səhnəni paylaşdıq, şəkillərim var onunla. Mən özümü xoşbaxt insanım. Bəli, təbii ki. Və çox sağ olun ki, bugün Lami xanım siz məhsədiniz ki... Ürəyimə doldu, nədən? Sağ olun, siz məhsədiniz ki, elə yerinə düşdü. Xayiş elədim, bəli, çox sağ olun. Redaktordan xayiş elədim ki, orada ifanı. İndi olmasın, Müslüm əlimə görüşüm oldu. Çox təsadüfi. Yerini mi danışım? Bəli, əlbəttə ki. Mən sirkdə işləyirdim, rejissor. Natalya Durova, yəqin Allah rəhmət etsin, qalmaz, sağ olmaz. Durov nəsindədir. Mən dedi ki, Rafael, provadim minə, mən yola sal, Magomayev gilə gedirəm. Dedim, Natalya xanım, yola salaram. Yola salam, gətirdim onu, 26-lar yanda orada, Stalin evləridir. Orada qalırdı, mən bilirdim. Gətirdim, bloku da göstərdim, Natalya xanım, qalxın, dedin, yox, tisam doy. Dedim, yox, mən, məsələn, dedin, yox, tisam doy, mesli verinəm isə, bir yerdə qaydacaq. Yaşlı qadınıdır, yaxşı, gəldi, dedi evinə, Ağrayalı evdə, Ağrayalı, Robert Rajdestvenski, rəhmətli, o da rəhmətli, Robert Rajdestvenski, ikisi oturub. Mən bunu niyə yada saldım? Çox privetli, zahadici, zahadici, məndən də görüşdü. Mən orada bir dənə ürək elədim, axır-axırda. Dedim ki, bir dənə, nə bilim, çox sigaret çəkildi. Olduq qədər çox sigaret çəkildi. Və siz də dediniz, ona dediniz. Bir dənə ürək elədim, dedim ki, Müslüm müəllim, bu mnoga kuritir ki. Çox çəkirsiniz, papirosu. Да, не обращай внимания. Фикер верно.
Dedikçilik. Yani demek istiyorum ki insan çok vakti çoksa Allah yaradı ben deyirik Allah'ın izniyle. Hani özün de özünü koru da. Özün de özünü koru. Ne kadar bizim sənətkarlarımız estağfurullah içkiden gidiyor. Meyyen hastalıklarından gidiyor. Ne bileyim akciğer, o bu. Hayat tərzi gerek sağlam ola biraz. Bəli. Bir iki gündə mən İran'dan Rafael ağa falan kestin sen İran'dan darı derim. He salam necesin? Televizyonda derim seyreledin seni. Derim ne yaxşı? Baba yoğunlamışsan yaman. Yani kilo almışsınız. Neylemiş ha? Neylemiş ha? Yoğunlamışsan biraz nazikleş baba. Dedim ha kökermiş ha. İndi bilirsin belki de burada benim de günahım var. Keçtim özümü kamçılamaya. yani bunlar hamısı inanın. Hayat tərzi etrafındadır. Hayat tərzi düz qurulubsa, maşallah Fidan hanım, maşallah. Gözəl hanım, necə var görmüş onu ekranda, elə də qalır. Opera baleti bu saat gözüdür. İnanın mənə ki, hayat deməli hayat tərzi düzdür. Düzdür də, atı düz çapır. Görüm çok danışdım. Yox, yox, Rafael müəllim, minnətdaram gözəl sözlərinizə görə. Doğrudan çox önəmlidir ki, müğənni öz səsinə, özünə fikir versin, səsinə çox önəmlidir. Biz o qədər şey məhv eləyə bilər ki, səsi. Mən ona görə də... deyim, Fuadı da necə görmüşəm, neçə illərdir. Hətta mən təzəlikcə də, axırıncı o verilişimizdə qonaq olmuş. Onda bildim ki, Fuadın maşallah, evlənəsi oğlu var, qızı var, yəni böyük uşaqları var. Bilmirdim, hamı elə, inanın, hamı elə bilir ki, Fuad. Bu da həyat tərzidir. Bu da həyat tərzidir. Bax, səhnə üçün özüm necə... Məmin xan, bəs siz özünüzü demirsiniz. Mən də yeməkdən keçirəm. 60 illiyim də. Bəli. Benim 60 illiyim 12 il bundan qabaq oldu. Maşallah ne güzel iş demek. 12 il bundan qabaq 60 illiyim oldu. Maşallah. Maşallah. Sözümü ne getirdim. Maşallah. Orada bir demeli böyle bir interesli bir trük işlettik. Demeli sahnenin yukarısında geceni de özüm aparım yübileyimi. Aha, bizim akademik milli dram tiyatrı. Rafael 60. Aha. Ben sahnede söhbət edince, Cemal mənə alışa çıxdım. Orada deməli, iplə elə bağlamışdı ki, 6 fırlandı oldu 90. 9. O da maraqlı. Belə çörüldü oldu 9. Dedim, hə, 90 arzalırsınız, mənə çox sağlam. Sözümə dedim, mən həmin anda 90 kiloydum. 60 yaşında. 90 kiloydum. Bax düzü deyirsə, mənim 45 yaşım var. Bax düzünü mənə çikir olurum. Yadınıza gəlindim, mənim omruzumu yada salındı. Nə qədər? 78. 75, 78, 71. Bax düzü, 91-ci il, 45 yaşım var. Yəni demək istəyim ki, həyat tərzi, deyirsiniz də, oğlumuz yaxşı qalıb. Maşallah, maşallah. Maşallah, çox sağ olun. Amma itirmə. Dedi, biraz ürək cərrahi əməliyyətindən sonra, biraz hormonlar dəyişdi, nə bilim, neyse de başladı kökəlmə burası. Bu 12 ildə bir yığdım. Rafael müəllim, bayaqları Laymi xan dedi ki, necə Alain Delon səhnəmizin, elə indi də Alain Delonsun. İnanın, siz necə belə də yaraşır, inanın. Heç, heç, ona görə siz həmişə, həmişə səhnənin yaraşıqlı, ən yaraşıqlı aktoru olmuşsunuz indi də inanınız. Allah sənə sağ olun. Bəli, bəli. Biz həm, indiyə qədər sizin paklonicalarınız var. Var, var. Elə sizə belə yaraşır. Bəli. Vüsalə xanım, salam ələkim. Necəsiniz? Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Çox sağ olun. Mən bu doğruqla bağlı zəng eləmişdim ki, deməli mən o qədər düz danışmışam ki, bu düz danışmanla bağlı başıma çox işlər gəlib. Onun da biri budur ki, müdürə düz söz dedim, elə bir üç günə sonra mənə dedi ki, sən heç nə qədər azad olmursan. Niyə görə? Düz söz dedi, çıxatlar işdə. Hə? Düz söz dediniz, işdən azad elədilər. Bəli, üç gün sonra bir bəhanə ilə, hə, staj yeri bağlanır, bəs sən işdən azad olunursan. Düz danışdığım çəşə başım bəla çəkirib. Amma bununla bağlı çox şeylər yazmışam da, həmişə yazdırım, ümumiyyətlə, şeirlə məşğul oluram. Ümumiyyətlə, sənəti sevmən adamam. Hətta oğlum, o qədər uşaqlara düzgünü öğretmişəm ki, oğluma bir dəfə dedim ki, xəstə idim, dedim, qonşu gələndə, deməyin ki, anam xəstədir, yatır da.
çağırma. Mama deyir, uzanmısan da heç bir şey yoxdur. Ne yalan danışsan ki, gəlməsin kimsə. Uşaqlar da düz danışır. Deməmişsin, yalan danışmaq olmaz. Bəli. Yalan danışmaq qəbahətdir, günahdır. O qədər ki, uşaqlara belə öyrətmişəm, çoxa da artıq düzgünlük üçün. Lazım olanda da yalan danışmırlar, hə? Yox, yox, istəmirlər, heç istəmirlər. Telefon zəti alabiləm, denən ki, anamın işi var da, və mama yoxdur. Yox, anam buradadır. Heç vaxt demirlər, yalan danışmırlar, heç bir vaxt. Xoşlamırlar da, sevmirlər. Ümumiyyətlə, evdə bizdə yoxdur, səmimiyyət var, yalan xoşlamırıq. Daha nə ayıbaşımda, nə özümdə. Çox teşəkkür. Çox da elə böyüklər. Çox gözəl eləmişsiniz. Əslində, düz əyrini kəsir. Təbii ki. Odur ki, çox gözəl eləyirsiniz. Allahdan sizə can sağlığı arzu eləyirəm və iş arzu eləyirəm. Ki, növbəti gözəl bir iş tapasınız, iş yeri tapasınız və işləyəsiniz. Elə deyil mi? Müharibə illərində, indi cavanlar çox bilmirəm, yalandan yaxşı mənada istifadə edirlər. O svodka deyilir, informasiya gedəndə filan yeri aldıq, filan yerdə hücum eləyirik, filan yerdə dağıtdıq, filan yerdə belə elədik. Əslində, yoxdur, elə şey. Yəni, İnsanlara var müqəddəs yalan. Bəli, bəli. İnsanlar ruhlanırdı. 41-ci, 45-ci illərdə elə idi. Deyirəm, müharibə illərində. Filan elədik, filan. Bir də var, bəd yalan. Elə bəd yalandı ki, bəd yalandı. Elədik. Burada itirdik, burada kəsdilər, burada doğradılar. Qaçın bu bəd yalandan. Bəli. Ruhsuz insanlar kimə lazımdır? Bizim ruhumuz gəlir həmişə. Bir dəqam yaxşı bir. Ştub çirəm qıtsı bir ilan. Ruhumuz könül xoşluğu olmalıdır. Könül xoşluğu olmalıdır. Ruhunu öldürdü, nə oldu? Bəli, insanlar əslində bir-birinə görüşürlər. Bir də görsünüz, üz-üzə gəlirlər. Nə olar desən ki, nə gözəlsən, nə qəşəngsən. Bəzən görsünüz ki, hətta bir... Çox olub, görmüşəm ki, əhvalı pisdir də, özünü pis edir. Demişəm, necəsiz? Pisəm. Deyirəm, yox, çox qəşəksiz. Niyə ki, dediniz pissiz? Çox yaxşısınız. İnanın, o qədər ona əhval ruhiyə vermişəm. Məsələmin. Mən bu şeyləri özümdə də xoşlayıram ki, mən də... Optimizm. Çox önəmlidir. Optimist olmaq. Nə olar ki, birinə yaxşısan, gözəlsən demək? Bəli. Nə olar ki, birinə gülər üzlə bir salam vermək? Siz deyilmi? Bundan gözəl həyatda heç bir şey yoxdur. O, ne qonşun pisli köç qutar. Bəli. Belə söz var, dişin ağrıya çək qutar. Əgər sən bir zonadasan və yaxşı insanların ətrafındasan, yaxşılıq nədir? Xoş söz. Xoş söz. Vəssalam. Xoş rəftar. Bəli. Ani diqqət. Ani diqqət. Məsələn, bugünkü gündə Fidan xanım özü də rastlaşır. Nə qədər insanlar yaxınlaşıb deyirlər, səhnəmiz sizsiz olmasın. Bəli, bəli. Sizə həmişə görmək istəyirik, sizə valiyyəyik, sizi sevirik. Bu deməkdir ki, da bizi qucaqlamırlar. Amma bu sözlər bizi yaşadır. Mən bir şey deyirəm, sənətdən getməməmin səbəbi xalqımın məhəbbətidir. Məhəbbətidir. Xoş sözlərdir. Bir də ki, müəyyən bir zonada getməməyimin səbəbi, yəni yaxşı insanın yaxşı qonuşulur. Bəli, bəli, bəli. Yaxşı qonuşum. Belə, mən isə yaxşılardan danışacağım. Hər gün deyirəm ki, gedin Farfar Galeriyə, alın aksesuallardan, alın bu gözəl məhsullardan, əşyalardan, düzün evlərinizə, əhvalınız xoş olsun, bir-birinizə hədiyə bağışlayın. Bundan gözəl söz varmı? Yaxşıdır, nə demək? Yaxşı söz deyirəm. Bəli. İndi mən Farfar Galeridən danışacağım, çünki sponsorumuz Farfar Galeridir. Dostlar, bilirsiniz ki, Binə Ticarət Mərkəzinin girişində yerləşir Farfar Galeri. Artıq gözəl gül qabını göstərdiniz. 24 karatlı qızılla işlənilib, Swarovski qaşlarla işlənilib. O qədər gözəldir ki, gözəlliyi bizim studiyaya yaraşıq verir. Odur ki, siz Farfar Galeriyə getsəniz, ən gözəl, mən deyim ki, gül qablarını, meyvə qablarını, çay və yemək dəstlərini, çılçıraqları görəcəksiniz. Onun üçün də diqqətiniz məndə olsun, mən sizə bir balaca da olsa ətraflı məlumat verəcəm. Bəli, Farfar Galeri 30-dan çox məşhur Avropa brendinin Azərbaycanda yeganə nümayəndəsidir. 2500-dən çox çılçıraq çeşidi var. Mən ikinci belə bir mağaza tanımıram. Bəlkə də var, bilmirəm. Amma 2500-dən çox çılçıraq çeşidi. Yəni, seçim evlərinizə nə lazımsa, məkanın böyüklüyündən, kiçikliyindən asılı olmayaraq, divar kağızından, mebeldən asılı olmayaraq, nə istəsəniz tapa biləcəksiniz. O qədər gözəl bir məkandır. Və artıq mən bir neçə gündür o sirri açmışam ki, Farfar Galerinin yanında daha bir Farfar da hazırlanır. Artıq tikintisi bitib, təmiri bitir və bu günlərdə açılışını eləyəcəyik. Və ən əsası, Fidan xanım, Roberta Cavalli, bir də Blue Marine'in, baxın, yataq
örtükləri, balışları. Biz qadınlar sevirik axı Roberto Cavalli. Blumarin, xüsusilə Blumarin, bilirsiniz ki, örtükləri, yataq örtükləri tam fərqlidir və hər bir xanımın arzuladığı bir, deyim ki, Blumarindir. Ona görə də siz əgər Blumarin Roberto Cavalli arzusundasınız, arzulursunuzsa, onda mütləq Farfur Galeriyaya bir baş çəkin. Bəli, beləcə Almanya, İtaliya, İspanya, Çexiya, Böyük Britaniya, Portugaliya, Avstriya. Bir çox ölkələri saya bilərəm, sadalaya bilərəm. Amma siz, bax, bu ölkələrin çay və yemək dəstlərini, eləcə hədiyə alacağınız, seçəcəyiniz hər hansı bir məhsulu və ya cehizlik, cehiz almaq üçün analar, valideynlər, əziyyət çəkməyin. Baxın, misdən, misdir bu, qazan dəstləri. Cehiz almaq üçün sizə sadəcə, belə deyək, bir 3-4 saat vaxt lazımdır. Gedirsiniz bu... Blumarin artıq deyəcəkdim. Farfur Galeriyaya və istədiyiniz brendi seçirsiniz. Cehiz alırsınız və hədiyə almaq üçün ad günləridir, xınayaxtılardır. İnanırsınız, indi daha çox xınayaxtı edirlər ki, gedirəm, gəlinə nə aparım, gəlinə nə aparacaqsınız? Gedəcəksiniz Farfur Galeriyaya, alacaqsınız gözəl bir gül qabı və gəlinə bundan gözəl hədiyə ola bilməz. İnanın ki, aldığınız məhsullar sertifikatlandır, sertifikat təqdim olunur. Aldığınız məhsullar zəmanətlidir. Pasportu var, nə alsanız o qədər xoşuna gələcək ki, aldığınız adamın. Mən buna özüm zəmanət dururam. Siz də bilirsiniz, biz xanımlar çox sevirik, bax, bu kimi. Yəni, biz seçirik, bəylərə də zəhv edirik ki, gəlin pulunu ödəyin. Gedin, seçin, qorxmayın. Bəylərə də telefon açın ki, gəlin, almışam, yığmışam, gəlin pulunu ödəyin, aparaq. Bundan gözəl heç bir şey ola bilməz. Və... Və Swarovski qaşlarla bəzədilmiş şüşə, seramik, zinyət əşyalarla yığılan məhsullardan da danışmaq istəyirəm ki, onlar da təbii ki, gözəllik dolu, yaraşıq dolu bir gözəllik gətirəcək evlərinizə. Təzə təmirdən çıxan evləriniz varsa, mənzilləriniz varsa, otaqlarınız varsa və Melissa qrupdan bir ev aldınız, təmirli ev aldınız, o evin içini doldurmaq qalır. Onu Farfur Galeriyadan eləyəcəksiniz. Təşəkkürlər Farfur Galeriyaya. Hər birinizi dəvət edirəm Farfur Galeriyaya. Gedin. Oturun, rahat. Bir neçə nəfər də gedə bilərsiniz. Bir ikisi baxıb seçəcək, o birisilər oturub çay içəcək. O qədər gözəl qulluq var, xidmət var. Yəni, rahat-rahat siz cehiz də ala bilərsiniz, hədiyə də ala bilərsiniz, evlərinizi bəziyə də bilərsiniz. Bir sözlə, yüz eşitməkdənsə, bircə dəfə görmək yaxşıdır. Farfur Galeri, təşəkkürlər sizə. Xoş gördük, hörmətli tamaşaçılar. Gördüyünüz kimi yenə biz saç qaynağı ilə bağlı yenə bizə müraciət edib xanım. Xanım gördüyünüz kimi model işi ilə məşğul olduğu üçün öz saçlarını artıq demək olar ki, yandırıblar. Baxın, yəni burada artıq saç deyilən şey yoxdur. Burada da bir qısa bir formadadır. Yəni xanım istəyir uzun saçlara sahib olsun. O, bir yaxınlarda da xanımın rəfiqəsi müraciət eləmişdi və Əli Şimi xanım gördü, bəyənib. Ona görə də bizim salona mənə müraciət etdi ki, saçlarını uzadaq. Saçlarım qısa olduğu üçün bura gəlmişəm ki, saçlarımı uzatıb sonra da sonucuna baxarıq. Xanımın saçlarını gördüyünüz qısalığını, yəni çalışdıq ki, öz qısa saçları seçilməsin qaynaqdan. Düzdür, bu saçlar xanımın öz saçında var idi, söküldü və təzədən bərpa olundu. Məli gəl ki, uzunluq normal oldu, yəni öz ürəyincə istəyirdi ki, belə bu uzunluqda olsun. Və həmin uzunluqda da oldu, məli gəl, işimiz yaxşı alındı. Nəticədən çox razıyam, İslam ustaya çox təşəkkür edirəm.
çok teşekkür ederim İslam'a, ustam, saç ustamız İslam'a. Gördüğünüz gibi kısa saçlardan uzun saçlar. Bir saat ərzində. Yani aslında kaynak eləmə filan hanım, siz çok uzun vaxt aparır ve herkes bunu sevmir. En çoxu da o vaxt apardığına göre. Ama İslam bunu bir saat ərzində eləyir. Mən söz veririm ki bir saat ərzində. İnanırsınız o kadar güzel. Çünkü 7 saç, 7 dənə kaynak bir dəqiqədə əmələ gəlir. Ona göre de çok maraqlı ve deyirəm ki bu işin her işin ustası olmalıdır. Bax, bu işin ustası ise İslamdır. Teşekkürler İslam'a. Eğer siz de saçınıza kaynak eləmək istəyirsinizsə usta, saç ustası İslam'a müraciət edin. Nömrələri gördünüz. Mən buradan teşekkür ederim dostuma ve bugünlerde inşallah ki geleceğim ve özümde çekiliş edeceğim. Güzel güzel maraqlı haberleri mütləq buradan size çatdıracağım. Teşekkürler İslam'a ve söz verdiğimiz kimi Fuad Məmmədin güzel bir nəğmə eşidək. Programımız devam edir.
Süper. O kaydacak. Menden başka kimi var ki? Öyle mi? Elbette. O kaydacak. Kimse, kimse gözlüyorsunuzsa bilin ki kaydacak. Sizden başka hiç kimi yoktu. Rafael Melim. Burada hoşsun. Şehir gelmir mi? Şehir. Hoşsun. Yazdığınız hoşsun, sözlerden hoşsun. Gelmir mi? Bedaheten. Bundan değil. Gelir mi? Şelaleler de şırılsın. Gelir mi? Ben hemşem mühendilere. Sözün yaxşı mənasında əlsələm varmış. Siz bilirsiniz de bizim nəsildə əksərə hamısı sənətkar evlatlarıdır və burada bölünüb də həm aktörlər var, həm müğənnilər var. Bizim mənim tərəfimdən, mənim rəhmətli nənəm də, Allah rəhmət eləsin. Anam da rəhmətli, nəsəm də, Naxçıvanda illərlə külün çalıblar və baxmayın da nəsə keçib də mənə. Nənədən, anadan, ulundan. Əlbəttə ki keçib. Nəsə nədir? Ki, onun nənəsi kimdir, anası bəli. Kimdir. O gənclilərindir, kumiridir onlar mənim. Bu biri tərəfdən ata. Amma müğənnilər də var axı bu tərəfdən, ata tərəfdən də. Burada əmmin, məsələn, qızları var ki, maşallah, maşallah. Məsələn, Brilliant xanımdır, Lalədir, buradan salamlayırıq. Onların tacı sədaqət idi. Bəli. Sədaqət birinci idi. Sevil kvartetində, siz yazınızdadır mı? Bəli, bəli. Birinci qolusu, birinci səsi oxuyanıdır. Hı. Hə, sədaqət oxuyanda indi hələ bunlar hamısı qaçırdılar, mənim dizimin üstündə otururdular. Hə, mən həmişə həsəd aparmışım. Siz Allah Teala mənə verməyib oxumaq. Amma musiqi duyumu verir. Musiqi duyumu verir. Mən, məsələn, xoşbəxt nədir o, deyir, moşu deyir, axtaranda deyir, xoşbəxtlik nədir? Xoşbaxtlıq, xoşbaxtlıq. Sən yaxşı deyirik, qafiyə axtarma xoşbaxtlıq. Yoxdur, qafiyə. Məsələn, mən özümün onsuz da xoşbaxt sayıram. Bəli. Çünki o insanın ki, gözəl balaları var həyatda, gözəl həyat tərzi var, ləkələnməyən. Bəli. Ki kimi yaşamışıq başımızda babamız. Gözəl evlatlarımız, gözəl işimiz, xalqın arasında məhəbbətimiz. Bunlar artıq xoşbaxtlıq deyilir. Biz reklam arası sizi sevənlərdən danışırdıq. Hə, hə. Sizin fanatlarınızı danışırdıq. Danışdın, sizin, mən bayaq danışdım, yəni bəli, bəli. Bunu dönə-dönə danışmağa hazıram ki, balaca uşaq idim, mənim atam filarmoniyada, Naxçıvan filarmoniyasında bədii rəhbər, 16 il bədii rəhbər işdi, vallahi öyle nəvzə rəhmət eləsin. Deməli, o, mən uşaq idim, Rafael müəllim gəlmişdi Naxçıvana. Naxçıvanda da... Tamaşa ilə qastrola gəlmişdi. Tamaşaya gəlmişdilər, bəli. Orada, deməli, ondan sonra artıq mən bu söhbətləri eşitdim. Atam danışır demişə ki, Rafael müəllim öz evlərində yox, anasıgildə yox. Yəni, Təbriz, Təbriz mehmanxanası var idi, orada qaldı. Məşhurlaşdıq bütün aktyorlar orada. Aktyorlarla, Rafael müəllim üçün nə qədər fanat, qadın, xanım, nə qədər zənglər, bütün ətraf... Təsəvvür eləyin, neçənci ildə olubdu? 80-ci illərdə 86. 86. 80-ci illərdə. Yəni, sevən xanımlar, ha, elə-belə yox yəni. Doğrudan da bu qədər fanatı olan, mənim atam həmişə danışırdı ki, səhnənin ən gözəl aktyorlarından Rafael müəllimdir. Yəni, deyirdi, ən gözəl, yəni, əsl belə o gözəllik filan. Yəni, bu dəqiqə mənim Ukraynada bir xalam yaşayır, reklam arası mesaj göndərdi. Lamiyə, nə gözəl qonaqlarınız var, İctimai Televiziyaya təşəkkür elədi və dedi ki, Rafael müəllimə çoxlu salamlar deyin. Elmira xalama buradan salamlayırıq. Ukraynada yaşayan, Rusiyada yaşayan, dünyada yaşayan Azərbaycanlıları buradan salamlayırıq. Bizə baxır, bütün dünya bizə baxır. Bura İctimai Televiziyadır. Rafael müəllim, odur ki, sevin, sevilin və yaşayın. Çox sağ olun.
elə gözəl yaşayın. Bax, belə də yaşamaqda davam edin. Mən üçün çox müqəddəs deməli Allah Taala'nın izni ilə mən bu sözü işlədirəm. Naxoş getməsin, yəni Allahdan başqa məndə yer üzündə ana müqəddəs bir varlığıdır. Ondan artıq mən nəsə varlıq saymıram müqəddəslikdə. Çünki mənə bir şey demişəm ki, heç kəs döşünə döyməsin ki, mən doğdum anayam, ya mən uşaq oldum, mən atayam. Ata-ana olmaq üçün gerək akademiya keçəsən, həyatın keçəsən, sən gerək yol keçəsən. Enişli, yoxuşlu, bu uşağın, misal bunun xəstəliyini, əstəğfurullah və başqa problemlər, həll elə bunu boya başa çatır, tərbiyyəsin. Ondan sonra sən ata-ana olursan. Ondan sonra. Biz o vaxta Ruslar yapsın, radicil. Doğrular, radicil. Hə, ona görə mənim üçün müqəddəs varlıq anadır. Mən, əgər, bayaq misal çəkdim ki, əgər analarımız yalan danışıbsa, o da uşağın xeyri üçün danışır. Ancaq nağıldır, ancaq uşağın xeyri üçün yalan danışır. Bax, belə elə, bax, belə olur. Nə olar? Abi, bu, mən tam da baca geldi. Demin tərbiyyə üsuludu. Mən Ömər Sayağı bir anamı itirəndən sonra, Allah çəmi analara can sağlığı versin, ölənlərə rəhmət. Mən benim yerini yeridir, mən deyirəm yani ki, ehtiram bildirmək istəyirəm televiziya vasitəsinin analara var olsunlar. Mən yəni soruşdu, müqəddəs atadan cavan, varmı cənnət? Yoxsa o yalandır, yalan. Yalan. Varsa əgər yolunu sən göstər, dua et, çatır mən ora bir təhər. Gülüb dinlədi o müqəddəs insan. Sualın cavabı çox asan. Ananın ayağı altındadır cənnət. Budur sən oğlum, müdrik nəsiyyət. Sevə-sevə qoru o yeri. Qalıb da orada ana izləri. Bu da mənim şehrim. Çox təşəkkür edirəm. Yəni, mən demək istəyirəm ki, qoruyun əzizlərimizi. Qoruyun doğmalarımızı. Çalışın. Qorumaq tək ondan deyil. Onları ətrafdan, çirkəmdan qoruyun. O zəllə, pis niyyətli insanlardan qoruyun. Verin sinəmizi qabağa, nə olar? Bəli. Almaz ləşə götürməz. Bəli. Bizim isə daha bir sponsorumuz var. Verişimizin sonuna yaxınlaşırıq. Amma inanın ki, vaxt necə gəldi, necə keçdi. Çox, bəli, mən təşəkkür edirəm sizə. Verişimizin daha bir sponsoru Zdrava kremləri artıq açmışam. Və sizin üçün bunu sizə göstərmək istəyirəm, əziz tamaşaçılar. Balqaristan istehsalı 60 ildən çoxdur ki, Avropa və dünya bazarındadır. Aroma şirkətinin istehsalıdır. Zdrava kremləri. Fidan xam soruşdu ki, nə kremlərdir bunlar? Bunlar dəriyə qulluq kremləridir. Bu, qızartı, qaşınma, allergiya əlamətləri gördükdə bir dəfə çəkirsiniz. Ondan da aparır. Bir səhər, bir axşam, üzünüzdə akne varsa, yəni sızanaqlar, çivzələr varsa və siz bundan əziyyət çəkirsinizsə, yəni qızartılardan əziyyət çəkirsinizsə, heç kosmetologa getməmişdən öncə də zdrava kremi çəkəcəksiniz. Bu, pH balansı, dərinin pH balansını təmizləyir. Bundan başqa, zdrava kremləri, körpü uşaqlar, evdə varsa mütləq əlinizin altında olsun, çünki bişməcələr varsa, tərləyən insanlar, əgər tərləmişsinizsə, büküş yerləri, yəni qoltuq altı filan bir dəfə çəkəcəksiniz, həm tər aparacaq, həm eyni qoxunu aparacaq. Zdrava kremləri gördüyünüz kimi apteklərdə satışdadır, ucuz qiymətədir, hər evdə olması vacibdir. Çünki dəriyə qulluq deyəndə artıq zdrava kremləri yada düşür. Təraşdan sonraki problemlər varsa, əgər epilasiyadan sonraki problemlər qadınlarda varsa, yəni sinə dabanlarda çat varsa, ondan daban daşından qabaq sizə zdrava kremi lazımdır. Və ən əsası dostlar, zdrava kremi mən sizə deyim ki, sindik oksid, sumax və çoban yastığı ekstraktı, vitamin E və D pantenolla tərkibində var ki, siz də bax bununla siz bütün dərinizə qulluq eləyəcəksiniz və bütün problemləri aradan qaldıracaqsınız. Apteklərdə satışdadır, sabah daha ətraflı danışacaq. Bugün artıq vaxtımız çox azdır. Və Dəniz Mebel Salonu sponsorumuzdur. Babək Prospekti Zakir Küçəsi 11-də yerləşir Dəniz Mebel Salonu. Təşəkkürlər sponsorlar.
qonaqlarımıza. Təşəkkürlər sizə. Fuad müəllim, Fidan xanım, çox sağ olun. Rəfay müəllim, çox təşəkkür edirəm sizə. Və in-studiya yadımdan çıxmamış Zeynəbim, vizaj ustam, saç ustam Türk Hüseyin, Nigar dostum başda olmaqla. Zeynəb, Hüseyin və Nigar. Bütün in-studiyaya təşəkkürlərimi bildirirəm. Və sizə təşəkkür edirik. Sabah eyni məkanda, eyni zamanda görüşmək ümidi ilə. Bugün sizdən ayrılırıq. Amma Fidan xanımın bir tələbəsi də buradadır. Və sonda Orxanı da dəvət edirik. Və Orxanla Fidan xanımın bir dueti. Bu da sizin üçün gəlsin. Təşəkkürlər. Sağ olun. Sağ olun. Sabaha gələr. Varım ben, sen benim uğurlu yolumsun. Yıldızlara yürürüm senle, sen iste canım senin olsun. Seninle her şeye varım ben, sen benim uğurlu yolumsun. Yıldızlara yürürüm senle, sen iste canım senin olsun. Sen her şeysin, canımı canına katabilirsin. Yayarsam senden, beni şu ateşe atabilirsin. Sen her şeysin, canımı canına katabilirsin. Yayarsam senden, beni şu ateşe atabilirsin. Sen benim için teksin bu dünyada. Meleksin, bebeksin, her şeyimsin benim. Yaşayamam sensiz, yaşayamam asla. Doyulmaz balımsın, kelebeksin. Sıcak bir güneşsin, bugünlerin yarınlarım, her şeyimsin benim. Göstermesin tanrım, yaşatmasın bana. Nefes bile alamam yokluğunda. Sen benim için. Her şeye varım ben, sen benim uğurlu yolumsun. Yıldızlara yürürüm senle, sen iste canım senin olsun. Sen her şeysin, canımı canına katabilirsin. Yayarsam senden, şu ateşi atabilirsin. Sen her şeysin, canımı canına katabilirsin. Yayarsam senden, beni şu ateşi atabilirsin. Sen benim için teksin bu dünyada. Meleksin, bebeksin, her şeyimsin benim. Yaşayamam sensiz, yaşayamam asla. Doyulmaz balımsın, kelebeksin. Sen benim için
sıcak bir güneşsin. Bu günlerin, yarınlarım, her şeyimsin benim. Göstermesin Tanrım, yaşatmasın bana nefes bile